Bu yaxınlarda xalq artisti Məlikə Əsədova Bakı metropolitinin sabiq rəisi Tağı Əhmədovun nəvəsinin ad günündə iştirak edib. Big Az Ölkə Aza istinadən xəbər verir ki, sənət aləmindən yalnız Məlikə Əsədovanın bu məclisdə iştirakı müxtəlif söz-söhbətlərə yol açıb. Bəziləri aktrisanın Əhmədovun özü ilə, bəziləri isə həyat yoldaşı ilə yaxın olduğunu iddia ediblər. Əməkdaşlarımız təsləndirilən fikirlərlə bağlı Məlikə Əsədovanın özü ilə əlaqə saxlayıb. Aktrisa dünən və bugün müxtəlif bahanələrlə suallarımızı cavabsız qoyub. Qeyd edək ki, Məlikə Əsədovanın daha bir keçmiş məmur Aydın Bəşirovla da dostluq etdiyi bildirilir. Hətta Aydın Bəşirov açıqlamalarında birində Məlikə Əsədovaya mənzil alıb verdiyini qeyd edib.